Yazır ki, bəs bir nəfər olub, bir hardasa 80 yaşında bir kişi olub, 78 yaşında. Bu adam xəstələnib, bunu aparıblar Avropada xəstəxanaya, Avropada da xəstəxanaya bahadaxı. Deyir, aparıblar ora. Onu orda vəziyyəti ağıl olub, hava ala bilmirmiş, nəfəsi çətinliklə alırmış. Buna 24 saat oksigen veriblər. 24 saat oksigen veriblər. Ondan sonra bu 1-2 gün özünə gələndən sonra bunu deyib baxıblar ki, yaxşıdır. İndi xəstəxanadan çıxmaq lazımdır. Buna deyiblər, sən məsəl üçün 1235 dollar ödəməlisən xəstəxanaya. Deyib niyə? Deyib, məsələn, sənə burada 24 saat oksigen veriblər. Belə deyəndə kişi başlayıb bağlamağa. Gibler ni ağlayırsan, ayaq saqqal ağlama, ayıbı yox. Hesab hissə, hissə ödəyirsən. Narahat olma ginan, gücün çatır, yavaş-yavaş verərsən. Qaidir deyir, yox, mən ona görə ağlamıram. Pulum var, deyir, ödəyirəm, ödəməyə gücüm çatır. Ona görə ağlayıram ki, siz 24 saat tama məndən 1235 dollar pul aldınız. Mənə oksigen vermisiniz. 78 ildi mənə. Həmən nasız oksigen verən Allah'a mən nə qədər boşdayam mən ona görə ağlayıram. Görünür mən nə qədər mənim ona borcum var.